Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində kupçalı, şəxsi tikili, sot yarımda tikilmiş, tam əşyalı olaraq satılan ev özü 100 kvadratdan ibarət əla bir həyət evi çəkib təqdim edirəm. Evimizin həyətidir, qarşısı naveslə bağlanılıb, bir də navesin altına lambirin vurulmalıdır. Deməli, geniş həyəti var və qeyd edim ki, evin yerləşdiyi ərazi hündür ərazidir. Evin qarşısı enli küçədir, yəni evin qarşısında da rahat formada maşın saxlaya bilərsiniz. 3 otaqdır, otaqlar çox genişdir, 100 kvadrat yaşayış sahəsidir. Keçək evə, ev tam dolu, bütün əşyalarla birlikdə satılır və kupçalıdır. Deməli, daxil olaq evə. Tam təmirli, videoda nə əşya görürsünüz, bütün əşyaları qalacaq. Girişdə sol tərəfdə sanitar qovşağıdır. Qiyməti videonun sonunda qeyd edəcəm. Videonun sonacan izləyin. Qonaq otağımız, geniş qonaq otağı var. Dörd bir tərəfi qoşadaşdır, dörd bir tərəfi şkaturlanıb. İsitmə sistemi kombidir. Nə əşya görürsünüz, bütün əşyalar qalır. Şəxsi tikili, 3 otaq, kupçalı, qiymət əladır, yerləşmə yeri əla bir yerdir. Burada sağ tərəfdə geniş bir yataq otağı. Otaq nə qədər genişdirsə, 2 dənə pəncərəsi var. Fikir verirsiniz, burada da iri bir mebel var. Yəni, otağın genişliyini mən sizə bu formada çəkib təqdim edim. Bu bizim bir yataq otağımız, qonaq otağını çəkib sizə təqdim elədim. Bütün əşyalar qalır. İri bir yataq otağı bir daha, çox genişdir, otaqların genişliyi çox əladır. Bu bizim digər bir yataq otağımız. Və burada bir dənə də iri mətbəx. Gördüyünüz bu evimizin satış qiyməti 109 min manat. Real alıcıya evə baxandan sonra qiymətdə endirim olacaq. Mebel, elektronika, bütün əşyalar qalır. Sot yarım torpaqdadır, ev özü 100 kvadrat və hətta 100 kvadratdan da artıq ola bilər. Kupçalı, əşyalı 109 min manat endirim olacaq evə baxandan sonra. Əlavə sual olarsa aşağıda bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.